Eşmişene, rəvan ölmür. Koronadan? Yox ya, adı gripdən. Əmdə işte olmaz, öt, cəhənnəm ölsün. Yoldaş xəstə, bax siz bizim klinikada çoxdansız, çoxdansız, mən indi sizə analizdən cavabını almışam. Sizə bir dənə şad xəbərim var. Siz arvadınızı təzədən görə biləcəksiniz. Natalya, mən arvadım 2 il bundan qabaq ölüb. Onu deyirəm, daha bu analizlərə görə 2 gündən sonra görüşəcək. Salam aleyküm. Aleyküm salam. Bağışlayın, siz baytarsınız. Bəli. Mən birazdan qaynanam gələr sizə bura. Yanında da bir dənə qoca it gətirəcək. Sizdən xahiş edirəm, o qocaya elə iynə vurun ki, o əziyyət çəkmədən ölsün da. Problem yoxdur, vurarıq. Bəs it evi tapasdı? Gələndə nə alım aşkım? Alaram, alaram, qəşəng o mənə üçün bişirərsən, yaxşı? Cəm, cəm, cəm. Ha, mən də. Yaxşı, yaxşı, sağ ol, sağ ol. Kimdən danışırdın? Kimdən alarsın, sevgilimlə, aşkımlə. Bəs səndə nə oldu və səndə gün kimi nişanın baydı, nə oldu, niyə ayrılmaz üçsüz? Bığa saqqala görə. Bığa saqqala görə, bığa saqqalda bir dənə gözündən şeyini onu qıxdırırsan da, nə istəyir ki? Mən yox, ey, onun bığına saqqalına görə. Dənəm, bayaqdan gəlmişəm, bir demirlər ki, açsan, zəhərləmək istəyirsən, nədir? Salam, mələyəkim. Mələyəkim, salam, nə yaxşı, gəlb, çatdın, uzaqdaydın deyəsən. Yeməyə nə var? Yeməyə yaxşı qazan yeməkləyimiz var. Piti var, bozbaş var, küftə var, dolma var, səbzi var. Sonra yaxşı toyuq bülyonumuz var. Həm süyünü bülyonumuz var, həm də təbii bülyonumuz var. Süyünü bülyon nədir? Süyünü bülyon, o tükanda satırlar, belə kvadrat, kubik toyuq bülyonları. Bundan bir dənə atırıq suya, qarışdırıq, bu olur süyünü bülyon. Bəs təbii bülyon? Həmən o toyuq kubikindən iki dənə qatırıq. Gəlir, salam mələkim, xoş gördük, nə lazımdır, nə istəyirsiniz, nə yemək istəyirsiniz, nə içmək istəyirsiniz? İmkan ver, mən də nəsə deyim də. Ha, imkan verirəm. Ma, 10 rumka araq çatı. 10 rumka? 10 dənə rumka, içində də araq. Başla, bir də. Başqa nəsə lazımdır? Birinci ilə axırıncını götür. Niyə? Birinci ağırcı, axırıncını dükanda qatxlayıram. Deməli, pasiyent qardaş, bu analizlərə görə sizə malca düşür. Dur, gedək sənə iynə vuracaq, dur. İynə? Arama vuracaq. Həmişəki yerə də. Arxama? Haa. Bir deyək deyən görə, bax, başım ağrıyır, arxama ilə vuracaq. Ürəyim ağrıyır, arxama ilə vuracaq. Böyrəyim ağrıyır, arxama ilə vuracaq. İndi də mədəm ağrıyır, yen arxama ilə vuracaq. Siz öz ol kimi iş göz oldu. Vətəndaş, vətəndaş. Nə olub, gəlmişsən bir dərdivi, qəmvi deyiləndə, nə olub elə gələn matur yatmağa gəlibsən? Hər yerim ağrıyır, hər yerim. Oğlan, mən nəbzivə baxım.
Yox, sağ sağ. La ailə. Ayda, sən niyə dilin qafqarada? Özdə cırıq-cırıqdır. A doktor nə qarım, arağım asfalta dağılmışdı da. Doktor çağırmışsınız mı? Ha, çağırmışam. Bugün bizim pasiyentlerimiz var. Var, deməli bizim 3 tane pasiyentimiz var. İkisi yüngüldü, biri ağır. Yüngül nədir? Yüngül avtomobil qəzasına düşüldü. Ha, bəs ağır? Ağır da evdə qavları yumaq istəməyən kişi. Sən heyvan sevirsən? Əşi, mən o heyvanla Yenə boş kasanı gətir, qoydu qabağıma, deyirsən nə qədər yiyir. Harcı istəyirsən? Bu alkaşlara lazım olan yiyirsən, görüm nə idi? Araqdan lazım olan insanlara kömək. Araqlara. Nə qarsan? Heç nə. Qabar nə yapırlar da o zat var? Ya sən nə niyə bilə pisi gələ? La belə püf elə gözümün burnuna iyi gəldi sənə. Salam mələyəcəm. Salam, salam. Nə qarsan? Heç nə. Qabralarda ovzat var, heyvan zat? Yox sən də ki. Sən nə niyə bilə pisi gələ? Bunu rəsəsini rəkülə. Bax dey, deyirəmi, arvad deyənlərdən nəsə mənə yadımdan çıxmışdı. Allah la yavaq verməsin, Sami. İmkan bir söz mü deyim də? Bax da, deyirəm də o arvad deyənlərdən nəsə yadımdan çıxmışdı. Əvlilik bax. 300 dənə olur, 300 dənə. Taburetka olur. Taburetka nə də? Taburetka.